Aerokosmik Blue Origin şirkəti 5-ci dəfə New Shepard raketinin uğurlu uçuşunu həyata keçirib. Bu dəfə də raketdə təcili xilas etmə sistemi test edilir. Bu sistem uçuşa hazırlığın son mərhələsində işə salınır. Mümkün təhlükədən qorunmaq üçün start meydançasında və ya uçuş zamanı raketdə təcili xilas etmə sistemi ekipajlı modulu təhlükəsiz məsafə ötürür. Sınaq buraxılışı zamanı qəza sistemi 45 saniyədən sonra aktivləşdirilib. Ekipaj kapsulu raketdən 4,9 km hündürlükdə ayrılıb və 7,1 km yüksəkliyə çatan kimi aşağı düşməyə başlayıb. Enmə isə normal rejimdə yerinə yetirilib. Raket isə öz növbəsində təcili xilas etmə sistemi işə düşdükdən sonra da qalxmağa davam edib və 93713 metrə çatdıqdan sonra aşağı düşməyə başlayıb. Sonda isə o da uğurlu eniş yerinə yetirə bilib. Şirkət nümayəndələri qeyd ediblər ki, işə salınmış sistem raketə zərər yetirə bilərdi. Ona görə də 5-ci sınaq uçuşu müvəffəqiyyətli enişinə baxmayaraq, bu raket üçün sonuncu olub. Wow. İdman xarakterli Mazda MX-5 model ailəsinə bu il fərqli modifikasiyalı biri də qoşulub. Sportkar nəinki Roadster qismində, hətta 2 yerlik kupe bandında da buraxıla bilər. Artıq Mazda zavodunda MX-5 RF adını alan bu maşının istehsalına başlanıb. Qatlanan sərt dam tamamilə avtomatik idarə etmələ təmin olunub və maksimum 10 km saat sürətə dək açılıb örtülür. Damın bölünərək qatlanması bagaj və oturacaqlar arasında baş verir. Hər halda mühəndislər yük daşıma yerini əvvəlki kimi qoruyub saxlayıblar. Bu hissə indi də 130 litr yük götürmə qabiliyyətinə malikdir. Ancaq yeni dam paneli sayəsində sportkar 5 mm daha hündür alınıb. Artan çəkiyə görə Yaponlar MX-5-də asmanın parametrlərini dəyişiblər. Çəki Roadsterin dinamikasına da təsir edib. Amma rəsmi məlumatlarda bununla bağlı heç nə deyilmir. MX-5 RF yumşaq damlı variantda olan motorlarla təchiz olunacaq. Söhbət 141 və 182 at güclü benzin mühərriklərdən gedir. Yeni sportkarda 6 pilləli mexanika ilə yanaşı eyni pilləli avtomatik sürət qutusu da təklif edilir. Sərt damlı kupenin kuzovunu Machine Grey adlı yeni rənglə boyuyublar. Damın özü isə istəyə görə ya həmin rəngdə, ya da qara rəngdə ola bilər. Mazda MX-5 RF Roadsterinin ilk partiyası Şimali Amerika və Avropa üçün nəzərdə tutulub. Satışa isə növbəti ilin ilk günlərində start veriləcək. Yaponiyada keçirilən yüksək texnologiyalar sərgisində Panasonic şirkəti insanların bir toxunuşla bir-birlərinə məlumatları ötürə biləcəyi prototip sistemi təqdim edib. Şirkət hələlik yeni sisteminin texniki sirləri barədə məlumat vermək istəmir. Human Body Communication Device adını alan prototip, obyektlərdən obyektlərə, insandan obyektlərə və insanlardan insanlara məlumatları elektrik sahəsində ötürür. Proses iştirakçılarının identifikasiyası üçün fiziki kontakt, məsələn, əl sıxma yetərlidir. Görüntülərdən də aydın olur ki, məlumatların mənbə və qəbul edici rolunu elektron modullar oynayır. Analoji texnologiya ödənişləri həyata keçirmək üçün də yararlı ola bilər. Amma şirkətdən xəbərdarlıq edirlər ki, fiziki əlaqə zamanı məlumatların təhlükəsizliyi də qorunmalıdır. Panasonic-dan bu unikal sistemin gələcəyi barədə heç bir məlumat verilməyib.